Salam dəyərlən vətənlər, salam Azərbaycanlılar və salam dostlar. Mənim bu formanı geyinməkdə məqsədim var. Videonun sona qədər izləyin, sonunda deyəcəm. Və əlavə olaraq qeyd eləmək istəyirəm ki, mən siyasi bloger Süleyman Süleymanlı efirə çıxmaqda da məqsədim var. Və bəzi mesajları diqqətinizə çatdırmalıyam. Belə ki, mənim haqqımda Azərbaycan hakimiyyəti həqiqəti əks etdirməyən dezinformasiyalar yaymaqla məşğuldur. Xüsusilə qeyd etmək istəyirəm ki, 2013-2016-cı illərdə şəxsi Facebook profilim Dövlət Təhlükəsizlik Xidməti tərəfindən oğurlanmış və əlavə olaraq keçən ilin iyun ayında Dövlət Təhlükəsizlik Xidmətini xaricdə yaşayan Azərbaycanlı siyasi blogerlərə qarşı siyasi repressiyalara başlamışdır. Mənim izləyicilərim bunu çox gözəl bilir və bu barədə dəfələrcə izləyicilərimə məlumat vermişəm. Belə ki, mənim və bir neçə həmkarlarımın Facebook səhifələri Dövlət Təhlükəsizlik Xidmətinin hacker qrupları tərəfindən ələ keçirilmişdir. Və siz gözəl bilirsiniz ki, o vaxtlar mən, yəni 2019-un iyun ayına qədər, o vaxtlar mən Facebook, şəxsi Facebook üzərimdən çox aktiv olmuşam və Mübariz TV 16 minə qədər abunəlik bir şəxsi səhifəm və Süleyman Süleymanlı şəxsi profilim olmuşdur. Və burada da təbii ki, çox izləyicilərim var idi. Və səhifəmin adı Süleyman Süleymanlı, kanalın adı isə, səhifənin adı isə Mübariz TV olmuşdur. Mən bununla bağlı, Facebook-un uğurlanması ilə bağlı İsveçrədə polis orqanlarına və vəkilimə məlumat vermişəm. Bundan sonra Azərbaycan hakimiyyəti mənim haqqımda həqiqəti əks etdirməyən video, foto, şoplar düzəldərək və mənim adımdan insanları təhqir edərək Facebook səhifəmdə paylaşmışlar və müəyyən orqanlara mənim haqqımda dezinformasiyalar vermişlər ki, güya mən YAPA, yəni Yeni Azərbaycan Partiyasına xidmət etmişəm, mən Əliyevçi olmuşam falan beş məkan. Birincisi, Əliyevçi olmaqda heç bir suç deyil bugün Azərbaycanda və əgər olsaydım, mən bunu açıq aydın etiraf edərdim, yaxud bir səhv kimi üzr istəyə bilərdim. Lakin, bütün bunlara baxmayaraq, təbii ki, əgər bu seçim mənim olubsa, seçimimi də düzəldə, dəyişdirə bilərdim. Amma bundan heç zaman bunu gizlətməzdim. Və açıq-aşkar burdan deyirəm ki, belə bir yolda olmamışam və heç bir zamanda olmayacam. Və əlavə olaraq qeyd etmək istəyirəm ki, burdan da bəyan edirəm ki, əgər Azərbaycan hökumətinin əlində mənlə bağlı və ya mənim YAPA, GOPA, hökumətə xidmət etməyimlə bağlı bir material varsa, buyursun, gəlsin. Çıxsın istənilən yerdə bunu qoysun, o zaman mən xalqımdan, dövlətdən, Azərbaycandan, eyni zamanda təbii ki, ən önəmli olan izləyicilərimdən üzr istəməyə hazıram. Bunların hamısı mənə qarşı aparılan çirkin PR-ların nəticəsidir. Bildiyiniz kimi Azərbaycan hakimiyyəti bu ildən başlayaraq, Avropada yaşayan mühacirləri susturmaq, hətta öldürmək planları ilə planları irəli sürmüşdür. Belə ki, Azərbaycan hökumətinin əli ilə xaricdə yaşayan bəzi azərbaycanlılar agenturaya cəlb olunaraq, onların əli ilə bizi öldürmək planlaşdırılmışdır. Onlardan biri də mən idim. Biri Vidad İskəndərli, Fuad Ağayev hansı ki İsveçrədə yaşayan və eyni zamanda mənim əmkarım Manaf Qabil Məmmədov, Məhəmməd Mirzəli və digərləridir. Bunlar deməli Azərbaycan hakimiyyəti dövlət neft şirkətinin pulları ilə Azərbaycan hakimiyyəti pulları ilə və Azərbaycan dövlət diasporasına verilən tapşırıqlarla xaricdə öz agentura çetəsini Elşad Abdullayev Azərbaycan Beynəlxalq Universitetinin rektoru keçmiş ələ alaraq onun evində görüşlər təşkil etmişlər. Fransada Qazaxıstan vətəndaşı olan Akif Kərimovu bu işə cəlb etmişlər. Akif Kərimov uzun müddət ölüm işi ilə türmədə yatıb adam öldürməklə, yəni təbii ki, yəni bu işə cəlb edilməklə bizim həyatımıza son qoymaqla ona 50 min pul təklif ediblər.
Oysa bizi öldürməkdən ötəri 100 min pul istəmişdir. Bununla bağlı video material var və o materialı bu videonun sonunda qoyacağım. Bu video material Akif Kərimovun bizi öldürmək planı ilə danışır. Mən təbii ki sual verirəm ki, nə qədər Elşad Abdullayevdən pul almışsan, ona pulu kim veribdir? Təbii ki, bilirsiniz ki, SOKAR, bütün bunların hamısının arxasında SOKAR dayanır. Azərbaycan hakimiyyətinin əli ilə. Eyni zamanda burada sual verir. Əgər sizin əlinizdə bundan sonra da nə qədər mənlə bağlı materiallar, faktlar, buyurun, açıqlayın. Əgər siz mənə qarşı faktları açıqlaya bilməsəniz, o zaman mən sizə qarşı faktları açıqlayacağım. Məsəl üçün, SOKAR, State Oil Company Azerbaycan Republic adını Dafina'nın ölümündə getməsi artıq bütün dünyaya bəllidir. Azərbaycan Landramartının 35 milyard pulu yuması dünyada bəllidir. O pullardan bizi öldürmək üçün artıq Avropada çox ölkələrə bəllidir. Mən bir Azərbaycanlı olaraq son dəfə Azərbaycan hökumətinə xəbərdarlıq edirəm ki, hakimiyyətin adına yaraşmayan siyasi işlərlə məşğul olmasın. Ucuz PR-lar kampaniyasına enməsin. Mən Süleyman Süleymanlı videonun ardı var. Bu dəqiqə bunların bütün bu müharibə ki gedir. Ya. Bu gedir uçuruma. Bunlar hiss edirlər o şey. Heç nə əldə eləyə bilməyəcək. Söhbəti yox. Amma şu bu bunlar nəsə də qabağa qazansın deyin. Sən bir də o Avstriyada da harada da o arıq olan var. Sən fasonda söhür. Manav. O. Bir də o birisi də var. İki dənəsi var orada. Süleyman. Süleyman ha. Sən Süleyman o manav dinədir. O bir də Qabil. Dört nəfərdən başlayacaqla birini öldürəcəklər öz əllərindən adamlarla. Baba ölsün. Mən sana deyirəm planları. Nəyə görə? Bunlar görürlər ki, bunların bu çığır bağlarla, bu işlərdən heç nə çıxmır ortalığa. Bunlardan nüktəri heç nədir kimisə də öldürmək. Bunlar anasını, balasını pula satandılar. Bildim. Qurban da, hamısı da. Nəyə görə deyirəm? Ona görə ki, qurbana sən də tutulanda... Mən arxasından danışma. Mən nə var onu deyirəm. Mən göndərirəm. Nə var mən onu deyirəm. Qurbana bax bu dəqiqə biraz haqq hesab gözləyirəm balaca bir remontdan. İmkan olsa 500-də bir başqası söz verir və gəlsə 500 mən 500 o 1000 euro istəyirəm Elvinin qardaşına yollayım. Elvinin arvadı ağır vəziyyətdədir. Amma vəziyyəti çox pisdir. Elə az qallağı deyir dayı. Dayı deyir, Elvinin evini yıxdı mənim dayım deyir. Dayıma kim sözü? Onu mənə də çatıbdı, mən məsələ də bilmirəm. Bu deyirlər Elvinin dayısına. Elvinin dayısı da Elvinin qabağa tərpidir. Deyir gündə gəlir, gedə filan yerə video çək, gedə filan yerə. Valla o qədər o dərəcədə xəbərim yoxdur, amma onu bilirəm ki, elə deyirlər, yəni bilmirəm. Yox, onun dayısı eləyib onu. Nə dərəcədə doğru? Kimisə də birincidən kimin şotuna düşəcək ölüm, bunlar aradan bir neçə nəfəri götürəcək. Mua gəlif çatıb özə daskanar. Nəyə görə? Evropa suduna vermək ki, İlham Əliyevin adamları, bax görürsən, bu adam məsəkün deyirəm, rax səndən. Bax, flankəs görürsən, amma da videoları var da, Qabildi, məsəkün, Rafaildi. Bax, görürsən, bu da... Mübarizə aparır da, bildim. Görürsən, İlhamın adamları öldürdü. Yəni, suda vermək. Oyundur da, oyun. Gör nə deyirəm. Bunu da konkret mənə gəldi. Bir də o hökumət adamları, o biznesmenlərə də xəbər. Hökumət adamı da belə bilirsən nəfərdir. Ürəyin istəyən insanda. Oğlan belə oğlandır. Dedi ki, dedi nə qayraq? Rafaili dedi, yəni aradan çıxartmaq lazım. Rafaili kezdirəcəklər dedi. Ya şeyi Qabili ya o 3-4 nəfərdən indi kimə şaxmadı? Kimə şeyinə şans? Üzr istəyirəm. Bir dənə sual verirəm. Elşad Abdullayevi yəqin ki tanıyırsınız. Götürəndir. O özünüz bilərsiniz. Mən onu tanımıram, tanımaq istəmirəm. Hə?
Tanıyırsınız da. Elşad Abdullayev 50 min. 50 min euro kimi verip göndermiş. Özür deyirsiniz ki, Elşad Abdullayev mənim götürəndə peduqdu nədir özür dilərsiniz, değil mi? Və 50 min sizə təhlif oldu. Siz demişsiniz 50 min azdır, 100 min istəyirəm. Gör nə deyirəm? Qulaq as, gör nə deyirəm? Mənə dedi ki, bu burada bir dənə şey oyun get. Dedi ki, məndən Əlşəhmir Fuad Ağa evi nə tərol olsun, bura şey eləmir. Fuad Ağa ev mənə özü dilinlə dedi ki, mən gəlirəm ora, Parisə. Mən də dedim ki, qardaş, 100 minə qədər bu pirqlaqat edir sənin başına. Mən o manı başqasına verəcəm. Mən adam öldürən deyiləm. Gəl bura, gəl bura. Sənə qarant mənəm. Heç kim elə bir dənə çıxdıq da buran deyil. Gəl bura, sol arxada oturaq, söhbət eləyək. Bu nə haqqı hesabdır da? Kürüdür. Bu gəl gəldi. Mən də dedim ki, gəl onda mən ona deyim ki, 100 min istəmişəm. Onu çağırın bura gəlsin. Bu mənayla da, ha? Yəni o da belə gəlir. O da dedi ki, gəlirəm. Xaricə gəlirəm. Bu, bax siz bunu qəbul eləmişsiniz. Elşad Abdullayevə götürən bu kişi belə elə deyirsiz və hakimiyyətlə heç bir əlaqəniz yoxdursa. Bəli, indi Fransa polisinə müraciət edib şikayət xərci yazmırsınız ki, məsəl üçün ya kəslər məni narahat edir. Nə var? Ya mən yazmışam. Bu da qarantin qutaran kimi hamısını çağıracaqlar. Faili də bir dənə deyirəm ki, hamısını yazmışam. Bax sizin videolarınız var. Qabil inanmışsınız ki, xəta edir. Oradan Fuad Muradov mən siz görüşmüsünüz? Video ilə danışmışam. Belə görüşünüz olmuyor. Ha, bu şey, diasporla görüşmüşüm. Ay sağ ol. Kim olur sizin yanınızda? Heç kim. Bəlkə oğlunuz olur. Yox, olmuyor. Mənim, bu ölsən olmuyor. Ama görüşmüşsünüz de Diyasraf Muradov'la siz görüşmüşsünüz. Görüşmüşəm. Ve görüşmüşsünüz. Sabahsı. Sen de öğlenin sabahsı. Bak bu ölmeni aksentiyle Yezidi Kürdü mənə zəng elədi ki. Özü de orada boynunu alır ki zəng eləmişəm. Mən Yezidi Kürdü öyləm ha. Bir daha deməli. Mən Yezidi Kürdü öyləm. Hayır. Səni. Mən, sen kök gidin. Sabah imkanım varsa kalk git. Neyse. Eşi sen kalbin. Mənə zəng elədi ki, Qabili dövdün nətər döydülər, sən ondan da pistol alsan. Kim yalan deyilsə, onun arvadını, kızını, nəsilini, bayisini, anasını, arvadını, tüm yerə varsın. Cavab ver də buna, cavab ver, hanı interneti? İndi isə dəyərlən vətənlər, dəyərli azərbaycanlarım, videonun ikinci hissəsini çəkirəm və buradan bütün bu Danos və s. məlumatların hamısına aydınlıq gətirirəm. Belə ki, bu forma Azərbaycan formasıdır. Bu formanın üzərindəki bu gerb Azərbaycanın milli atributu gerbidir. Və ingilis dilində görürsünüz ki, Azərbaycan, Azərbaycan yazılmışdır. Bu forma Azərbaycan milli, bəli, məhz milli olimpiada formasıdır. Linki də bura qoyuram və formanın çeşidlərini də qoyuram, hər kəs görsün. Söhbət nədən gedir? Mən 2016-cı ildə təxminən noyabr ayında bu formada New York'da United States of America, Amerikanın New York ştatında şəkil çəkdirmişəm. Və bu formanın altından geyindiyim hansısa bir futbolkanın üzərində New York yazılmış qırmızı rəngdə. İndi o təsadüflər nəticəsində o futbolka təbii ki məndə yoxdur. Amma forma məhz Azərbaycanın milli atributu olduğuna görə hələ də bu formanı artıq 5 ilə yaxındır. Bəlkə biraz da çox olar ki saxlamışam. O şəkilləri də bura qoyuram. Hansı ki düzəlmə şəkil və orijinal şəkili də bura qoyuram ki bu forma Azərbaycanın şəklidir, formasıdır. Amma təəssüflər olsun ki, Danos yazan bir sürü insan cıxlar iddia ediblər ki, bu forma Azərbaycanın idman forması yox, məhz Yeni Azərbaycan partiyasının formasıdır. Və yenə deyirəm, bütün şəkil və faktları qoydum və təbii ki, insanlar gördülər ki, bu yapım formasıdır, yoxsa məhz Azərbaycanın milli olimpiya forması olubdur müəyyən illərdə. İkinci olaraq demək istəyirəm ki, bəli, məhz mən işlədiyim dövrdə Azərbaycanda, yol idarəsində işlədiyim dövrdə yetim, yəni uşaqlar evinə bəli getmişəm, olmuşam orada, iştirak etmişəm və evdən tapdığım hansısa bir qırmızı çəhrayı, pink, panteranı aparıb orada uşağın birini
birinə verib, alnından başından öpərək onun sevincinə şərik olmaq, sevinmək məqsədi ilə bu, belə deyim, bir Azərbaycan vətəndaşı olaraq üzərimə götürmüşəm və bu hissi bir neçə insanlar, idarədən gəlmiş insanlar, yol idarələri və digər insanlarla bərabər mən də bölüşmüşəm. Amma təəssüflər olsun ki, hakimiyyət bunu Yeni Azərbaycan Partiyasının təşkil elədiyi hansısa bir tədbir yaxud hansısa bir nə kimi, belə deyim, qələmə vermişdir. Əlavə olaraq qeyd eləmək istəyirəm ki, Azərbaycan Respublikasında məhz ən əsas Bakıda Heydər Əliyev Prospekti, Heydər Əliyev Aeroportu, Heydər Əliyev Parkı, Heydər Əliyev Mədəniyyət Evi, Heydər Əliyev Binası, Heydər Əliyev Tualeti, Heydər Əliyev və s. və s. və s. Və Azərbaycanda bugün hətta partiya, ya partiyası belə monopartiyadır. Yəni ki, hansısa bir yerdə şəkil çəkdirsəz, siz orada hər bir şeylə qarşılaşa bilərsiniz. Və növbəti bir videonu, şəkili qoyacam bura və burada göstərəcəm ki, bəli, məhz vaxtı ilə mən yol idarəsində işlədiyim müddətdə Azərbaycan, belə deyim, yol idarəsinə göstəriş gəlmişdir ki, müəyyən bir hissə sökülür, insanlar oradan plana düşmüş torpaqların evlərinin əvəzinə pul veriləcək və orada, belə deyək, bir yeni bina, yəni Novastroyka kimi yeni bina tikiləcək, bir neçə bina kompleks olacaq və o insanlara nədən az kompensasiya verilir? Eyni məsəl üçün Sovetski prosesi kimi. O insanlar gəlib orada yaşayacaqlar. Lakin təəssüflər olsun ki, bir müddət keçdikdən sonra orada yapım binasını və Heydər Əliyevin heykəlini qoydular həmən binanın önünə və arxada biznes centerlər, o obyektlər, dükanlar və s. açdılar. Mən də şəkili orada çəkib başqa bir yerdə paylaşmışdım ki, götürüblər təbii ki, onu da zamanı bugünü yəqin ki, gözləyiblər ki, məhz bu şəkilin üstündə mən yazmışdım ki, kiminin əvvəli, kiminin axırı, nə dedi, nə vəd etdilər, nə oldu nəticə. Ancaq onlar yazıblar ki, arxada dayanan Heydər Əliyevin heykəlinə ulu öndər, nə bilim, cənab prezident və s. kimi, və s. kimi, və s. kimi. 2013-2016-cı illərdə dediyim kimi, az öncə qeyd elədiyim kimi videonun birinci hissəsində mənim Facebook səhifəm, eyni bugündə həmən Facebook səhifəsi məndə yoxdur, oğurlanıbdır. Mənim Facebook səhifəm oğurlandıqdan sonra təbii ki, orada mənim adıma xoşa gəlməz cənab prezident kimi və s. kimi və s. kimi sözlər yazılmışdır. O şəkilləri də qoyuram bura ki, bunu məhz dövlət təhlükəsizlik xidməti çox güman ki, onlar eləmişdilər. Əlavə olaraq videonun sonunda bildirmək istəyirəm ki, mənim haqqımda güya ki, mən İsveçrədə oturub sənət, viza, nə bilim, hansı işlərlənsə məşğulam. Əgər ki, elə bir içinizdə vicdanlı insan, kişi, yaxud qadın, bilmirəm, vicdanlı varsa, çıxsın ortaya, desin ki, bəli, Süleyman Süleymanlı, İsveçrənin filan yerində, filan şəhərində, filan, belə deyim də, müəyyən bir hissəsində şəxsən səndən bu sənədləri götürmüşəm, səndən bu vizanı almışam, başa düşmədim, Turagenstvam açmışam mən burada, yoxsa elə asaddır ki, printerdən mi, hardan mı çıxardıram, nağarıram, neynirəm? Bunlar hamısı təkrar edirəm, Azərbaycan hakimiyyətinin məhz mən siyasi bloger, ictimai siyasi fəal, partiya mənsubluğu olmuş bir aktivist və Azərbaycan hakimiyyətinin bütün korrupsiya hallarını, işgəncələr, özbaşınalıq, siyasi dustaqlar və Azərbaycan əhalisindən oğurlanmış milyon milyardları üzə çıxartdığıma görə məhz onlar mənə qarşı bu tipli qarayaxma kampaniyasını aparırlar. Videonun üçüncü hissəsində isə başqa söhbət gedəcək. İzləməyə davam edin. Videonun üçüncü hissəsini mən siyasi bloger Süleyman Süleymanlı çəkirəm və davam edirəm. Üçüncü hissə nədən ibarətdir və həmən bu Danos məsələsi, Danos söhbətləri, Danosdur, Donosdur. Bu söhbətlərin artıq nöqtəsini və toçqasını qoyuram. Deməli belə, dəyərlən vətənlər, dəyərli Azərbaycanlılar. Əlavə olaraq qeyd eləmək istəyirəm ki, mən siyasi bloger Süleyman Süleymanlı tək Avropada deyil, hətta Azərbaycanda belə siyasi, belə deyim,
müxalif fikirli, müxalif partiya mənsubluğu və siyasi bir insan olmuşam. Və Milli Şuranın, Azərbaycan Xalq Cəbhəsinin, Müsavat Partiyasının təşkil elədiyi bir neçə tədbirlərdə iştirak etmişəm. Bütün hamısını qoyurum bir kənara. Və tutduğum, yaxaladığım, işlədiyim dövrdə hansısa korrupsiya faktlarına görə, bəli, müəyyən bir müddətlərdə həbs yatmışam, zorakılıqla üzləşmişəm, döyülmüşəm, söyülmüşəm, təhqir olunmuşam. Bunu baş ucalığı kimi yox, Azərbaycan hakimiyyətinin hər hansı bir sadə bir vətəndaşa qarşı elədiyi vicdansızlıq kimi qəbul etmişəm. Mənim konstitusion haqlarım pozulmuşdur və s. və s. və s. Bu videoda nə demək istəyirəm? 2017-ci Danos gəlib ki, bəs 2017-ci ilin 23 sentyabrında həftənin şənbə 6-cı gün, yəni belə deyim, subota, samstag heç bir miting olmur və s. və s. və s. Bu videonun sonunda iştirak etdiyim belə deyim, mitingin görüntülərini qoyacağam, linkləri qoyacağam. Bütün hər bir şeyi ispat edəcəm ki, 2017-ci ilin 23 sentyabrında məhz Azərbaycan Respublikasının paytaxtı olan Bakı şəhərində milli məhsul stadionunda Milli Şuranın, bəli, təşkil etdiyi bir müxalifətin təşkil etdiyi miting olmuşdur və mən də orada iştirak etmişəm. Təbii ki, iştirak etdiyim mitingdən çıxıb, bilirsiniz ki, Azərbaycanda mitingə gedəndə şəxsiyyət vəsiqəsi ilə kənardan gizli çəkilişlərlə hər kəs lentə alınır. Və daha sonra bəzi insanlar, kimlər ki, aktivdir, bəziləri pul cərmələri ödəməli olurlar, bəziləri məni kimi pulu verməyib gedib 3, 5, 10 və s. kimi sutqalar, həbslər yatırlar və s. və s. və s. Və həmən gün 23 sentyabr 2017-ci il Nərmanov ərazisində evə gəldikdə məni məhz Azərbaycanın polis, mən onlara polis demərəm, Azərbaycanda polis yoxdur. Polislər məni götürüb Ağ Niva markalı maşınla məcburi olaraq polis bölməsinə, şöbəsinə aparmışdılar və ondan sonra təbii ki, mən həbsdə ola ola hansısa bir saxta iddiamla mənə sən demə məhkəmə qərar verib və bu qərar nə tərs olub 6-cı günə düşür, bazar gününə Azərbaycanda nə desən hər bir şey mümkündür. Və burdan sübut eləmək istədiyim odur ki, Azərbaycanda 6-cı gündə miting olur, bazar günü də miting olur. Baxın, 19 yanvara Mehman Hüseynova qarşı, belə deyim, onun azadlığına qarşı təqdim olunan, təşkil olunan Azərbaycanda miting neçənci gün olubdur. Və s. bu formada faktlar, sübutlar var. Lakin başıboş Danos yazan, Donos yazan o insancıqlar və iddia ediblər ki, mümkün deyil ki, məsəl üçün, filan tarixdə Azərbaycanda şənbə günü miting olsun. Bu mənim son sakit, təhqirsiz, tənqidsiz videomdur və bundan sonra Azərbaycan hakimiyyəti başda sokar olmaqla görəcəksiniz ki, Süleyman Süleymanlı hansı radikal çıxışlar edəcək və hansı korrupsiya faktlarını ortaya qoyacaq. Bunu İlham Əliyev, çox güman ki, sən istədin. Sağ olun, dəyərlən vətənlər, bundan sonra PAS TV və YouTube kanalında Mübariz TV dayanmadan hansı nailiyyətlər əldə edəcək və nələr ortaya qoyacaq, hamısını bir-bir görəcəksiniz. Allaha əmanət olun, Allah Azərbaycanı qorusun. Sağ olun. Azadlık! Azadlık! Azadlık!